Xəzər Lənkəranın sabiq futbolçusu Əhməd Dursun evlənib. Big Az Fanat Az'a istinadən xəbər verir ki, 41 yaşlı keçmiş hücumçu uzun müddətdir sevgili olduğu Asena Dəmirbağla münasibətlərini rəsmiləşdirib. Bu barədə veteran futbolçu Instagramda məlumat verib. Gəlin və bəy paltarında çəkilmiş bir fotolarını paylaşan Əhməd Dursun bir ömür boyu bərabər olmaq üçün hə yazıb. Qeyd edək ki, Əhməd Dursun 2009-2010 mövsümündə Xəzər Lənkəranda çıxış edib. 1999-2003 və 2005-2006-cı illərdə Beşiktaşda forma geyinən forvard Türkiyə millisində də oynayıb.